Salam, hər vaxtınız xeyir, gözəl YouTube izləyiciləri. Mən Maksud Mahmudov, həmişəki kimi sizlərin qarşısındayım. Son zamanlar Azərbaycan telekanalizasiya məkanlarında şit-şit verilişlərin yayılmasının ardı arası kəsilmir. Mən nə bilim, biri hamilə qaldı, üzr istəyirəm. Biri boşandı, biri nişanlandı, biri nişanını qaytardı, biri ev aldı. Biri unitazda oturdu. Mənim nə? Bu show business əhlinin belə şit-şit gündəmə gəlməsi bu adi hala çevrilib. Bu günlərdə yəqin ki, hamımızın rastına düşdü. Azərbaycanda özünü show businessin lotsu sayan Manaf Ağayev və Azərbaycanda özünü o yaşda məşədə palıd ağacı qalmayan Afət Fərman qızı, nə yaşlarından, nə başlarından, nə saçlarının, düz olar başlarına rəng qoyurlar. Saçlarının ağ tüklərindən, nə üzün ağ tüklərindən, nə nəvələrindən utanıb. Həmin bu Manaf Ağayevlə Afət Fərman qızının Bakı Mərdəkan aeroport yolunun ikinci avtobanında Manafdır da, Manaf, bir nədir, məsələn, paxıllıq edirik, sağlığınıza qismət. Bizlərdən maşın olanı sən velisəbət sürürdün. Öz Maybach ilə və Afət də öz Qalinvagin ilə çıxırlar, qonşiqlik edirlər. Doğrudan da bu iyrəncdir. Sizin nə 17, nə 18, patolog 20 yaşında biz oqqalardan çıxmışıq. Ya siz öz görməmişliyinizi nümayiş elətdirirsiniz, ya da yox, səviyyəsizliyiniz ola bilər. Utanmırsınız. Sizin nəvələriniz var. Ayıbdır. Manaf, sən danışanda çox gen danışırsan. Belə əgər, yenirəm, sağlıva qismət, nəvələrinin toyunda işlədəsən o maşınları. Belə əgər şədirsən, niyə Bakı aeroport yolu risovqa elib, çəkdirib, telekanalizasiyaları elincə fırlat maşını və Füzuliyə getdi ana torpağı və dindən Maybach'dan girirəm ay ermənilər baxın yanıma da salmışam dayçanı Qalinvagindən gir də Füzuliyə niyə girmirsən girmərsən axı ikinci Qarabağ savaşında necə balalarını gizlətdin yalan deyirəmsə bundan hamı danışır mən indi o videonu qoyacam orada bir söz var və onu Manaf Ağayev açıqlamasını sənə verəcəm. Sonra bir dəqiqə sənin haqqında danışacam. Sənin haqqında çox danışma jest olar, reklam olar. Qoyaq, baxın əzləyicilər. Birdən mən səhv deyərəm. Siz özünüz baxın, siz özünüz qiymət verin. Buyurun. Hər kəsə salam kanalımıza, xoş gəlmişsiniz. Müğənni Afət Fərman qızı sosial media hesabında yeni video paylaşıb. Onun videosu izləyicilər tərəfindən bir mənalı qarşılanmayıb. Belə ki, Afət Fərman qızı sükan arxasında telefondan istifadə edərək həmkarı Manaf Ağayevlə yolda ötüşüb. Video izləyicilər tərəfindən bir mənalı qarşılanmayıb. Müdür, bana fahayet. Ömrədən oxşatdım oldu. Görüm, düz oxşatmışam, yoxsa yox. Yol da verir buraya. Manaf Ağayev, əgər sən Afət Fərman qızını canavar adlandırırsansa, deməli, sən də şov biznesin çaqqalısan. Bunu mən deyirəm. Mən bir daha deyirəm. Güya Afətin xəbəri yoxdur, deyəsən Manafın nömrəsidir. Bu şovları öyrənmisən sən. Necə ki, bir dənə köhnə 07 alıb, köhnə 07 cəhbə qaziyə padarq edib, az qalmışdı
New York Times qəzetində bu reklam geçsin. Güya afət tanımırız, gəlir sağdan keçir, şüşəni salırsan, canavar afət. Bir daha deyirəm, əgər sənin üçün afət fərman qızı canavardırsa, xalq üçün o bilinir nədir, adını da demirəm. Sən də çaqqalsan da, ayıbdır. Varın var, sağlığa qismət. Yenə deyirəm, nəinki aeroport Bakı Mərdəkan yolunda qonqalıq eləyinizə, biz onu deyirəm, 19-20 yaşında eləmişik. Elə maşının üzünü Füzuliyə çöndərəydin də, niyə çöndərmədin? Hə? Deyir, tıspağa qınından çıxdı, qınını bəyənmədi. Söz yerinə çatır. Sən bilirsən kimsən Manaf Ağayev, mən səni gözəl tanıyıram. Mən deyərdim, şov biznesdə bu, Rusda blokun ağzına oturulan babulyalı olur. Ya sən babulyalardan pissən, sən mutiladan pissən, bunu ona deyəsən, onu buna calıyasan, bunun arasını vurasan, belə eləyəsən. Özü də so biznesin ya avtoriteti, lotsu, kabzonu sənsən. Ha? Sən kabzonun atılan dırnağı ola bilmərsən. Ayıbdır. Deyirəm ki, ayıbdır. Əgər hansı sözümdə yalan varsa, deyinən, çıx deyinən ki, yalan deyirsən. Başıma rəyin vurursan, öz şəxsi işində özün bilərsən. Alın, maşınların var, yenə deyirəm, bəlkə də oğlanlar var, qapısında Bugatti'si var. Sən isə soruşsalar, Bugatti nədir, bilməyəcəksən. Ayıbdır, Manav, ayıbdır. 60 yaşına ahlamsan, nəvələrim var. Danışanda cayıllıq, avtoritetli. Cayıllıq, avtoritetli öz səviyyəsində uyğun olan müğənniyinə bu ağır durumda, ta ki samolyotun olsun, ikinci Qarabağ, sənin torpağın uğrunda şəhid olan oğlanların, qazi olan oğlanların, Füzuli də bizim ürəyimizin bir bölgəsidir. Qazilərimizin, şəhidlərimizin valideynləri buna baxanda deyir, mənim balam belə çaqqalla, belə cındıra görə getdi, şəhid oldu. Yenə deyirəm, sən şov biznesdə Rusun babulyalarından pissən, ara vurmaq səndə, söz aparıb söz gətirmək səndə, artisi artistlə üzgöy qoyub mutilalar eləmək səndə, ayıbdır. Ayıbdır, ayıbdır. Nəyi səhvsə deyirəm, mən üzr istəyə bilərəm. Sağ olun, gözəl YouTube izləyiciləri.